Mən səfərli xəyal mübarizə olur. Tətər rayonun Cəmrə kəndində andırılmışam. Daxil qoşunların xüsusi təyinatında xidmət edirdim. Füzuli, Cəbrayıl, Şuşa döyüşlərində iştirak eləmişəm. Noyabrın 8-ci Şuşa şəhərinə qalxarkən ağır yaralanmışam. Top mərmisi yanıma düşüb. Ağzabədi xəstəxanasına mərkəz xəstəxanasına yerləşdirildim. İlk əməliyyatım orada oldu. Ondan sonra ev şəraitinə buraxıldım. Vəziyyətim təkrardan ağırlaşdığına görə Yaşad fonduna müraciət etdim. Türkiyə yolladım məni. İstanbul'da Hüseyin Xəstəxanasına əməliyyata yollanmışam, protez qoyulub qoluma. Bir il bundan qabaq qoyulmuşdu, təkrardan ağrılarım olduğuna görə təkrar Yaşad fonduna müraciət etdim. Bu da təkrar məni xəstəxanaya göndərdilər. Dünənləri əməliyyat olmuşam, bugünkü gündə vəziyyətim normaldır. Vətən müharibəsi qazisi müharibə zamanı sol dirsək travması almışdır. Yaşad fondu tərəfindən xəstəxanamıza yönləndirildi və xəstəyə müxtəlif müayinə üsulları aparılaraq sol dirsəyinə dirsək artrodezi əməliyyatı planlaşdırdıq. Bugün xəstəmiz özünü çox yaxşı hiss edir, əməliyyatdan sonraki birinci gündədir. Ümid edirik ki, gün keçdikdə daha da özünü yaxşı hiss edəcəkdir.